Nizami Gəncəvi ilə bağlı verilən bütün sərəncamlar bu şəxsiyyətin xatirəsinə olan böyük ehtiramın nəticəsidir. Azərbaycan Respublikası Milli Məclisinin Xankəndi şəhərindən seçilmiş deputatı Tural Gəncəliyevin təqdimatında Nizami Eli ilə əlaqədar video çarx hazırlanıb. Azərbaycan və ingilis dillərində hazırlanan video çarxda dahi Nizami Gəncəvinin yurdu və məqbərəsinin yerləşdiyi Gəncə şəhərinin 44 günlük vətən müharibəsi zamanı Ermənistan tərəfindən qadağan olunmuş silahlarla atəşə tutulmasına, çoxlu sayda günahsız insanların öldürülməsinə və evlərin dağıdılmasına diqqət çəkilib. Bu il ölkə ölkəmizdə doğulmasının 880 illik yubileyi geniş qeyd olunan Nizami Gəncəvi şəxsiyyətinə, onun irsinə əsrlər boyu xalqımız tərəfindən dərin hörmət və ehtiram bəslənildiyi qeyd olunan çarxda dahi şəxsiyyət haqqında dünyanın nüfuzlu mütəfəkkirlərinin fikirləri yer alıb. Nizami Gəncəvinin həyatı boyu Gəncə şəhərində yaşadığı və bu şəhərdə də yazıb yaratdığı qeyd olunan video çarxda Nizami irsinin işığına toplaşmaq üçün dünyanın ictimai-siyasi xadimlərinin hər il Bakıya gəlməsi və qlobal çağırışların məhz Bakıda müzakirə olunması da hazırlanan çarxda xüsusi olaraq vurğulanır.